26 fevral Xocalı faciəsi. Türkiyə başkanı Erdoğan baba ad gününü Xocalıda keçirəcək. Biz səninləyik Erdoğan baba. Xocalı şehri. Günəş necə yanırsan, necə alovlanırsan, yer niyə dolanırsan, dayanıb sükutla dur. Dərk et bu fəlakəti, görünməz müsibətdir. Xocalı müsibəti, yerdə qalsa belə qan, əl üzülər dünyadan, məğrurdur Azərbaycan, cəzasız qalmayacaq, törədən cinayəti, dəhşətlər dəhşətidir, Xocalı müsibəti. Ey vətən, ana vətən, heyranam sana vətən, dufduru göllərim var, yamyaşıl çöllərim var, dağlarım baş başadır, düzlərin tamaşadır, dərələrin dərindir, yaylaqların sərindir. Nə gözəldir qucağın, doğma odun ocağın, kəndlərin gürçsəkdir, şəhərlərin göysəkdir. Sakitdir gəndüzləri, coşqundur dənizlərin, sən dünyanın gözüsən, taleyimin özüsən, sevirəm bayrağını, öpürəm torpağını.